İyulun 25-dən uşaqların məktəbə qədər təhsil müəssisələrinə qəbuluna başlanılır. Valideynlər ilk olaraq 3w.bg.edu.az saytına daxil olaraq 2023-2024-cü tədris ili üçün müəssisələrə qəbulla bağlı elektron kabinet yaratmalıdırlar. Valideynlər bu dəfə də keçən il olduğu kimi 3 bağça seçə bilərlər, bu yaşayış yerindən asılı olmayaraq və seçdikləri məktəbə qədər təhsil müəssisəsində əgər boş yer olarsa müəyyən müvafiq yaş qrupuna uyğun olaraq onların növbələri artıq 5 minimum 5 gündən sonra sorğuya çevrilir.